Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraitindən əlaqədar əhaliyə müraciət edib. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yanvarın 8-i səhərdən başlayaraq 9-u səhərədək ölkə ərazisində bəzi ərazilərdə, xüsusən Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişəcəyi, güclü külək əsəcəyi proqnozlaşdırılır. Gözlənilən güclü küləkli hava şəraitindən əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına əməl etməyə çağırır. Güclü küləyin səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün diqqətli davranaraq yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Güclü külək zamanı baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir.